Bu ilin evvelinde yanvarın 5'inde ve 13'ünde Cənab Prezidentin verdiği ferman ve sərəncamlarla ülkemiz üzere 4. dərin sosial islahatlara başlanmıştır. Demek olar ki, bütün kateqoride olan vətəndaşlarımızın pensiyalarının sığorta hissəsi artırılmıştır. Dövlət büdcəsində maliyyələşən təşkilatlarda vahid tarif cədvəli üzrə 1.19 dərəcə üzrə çalışan hər bir kəsin əmək haqları artırılmışdır, minimum əmək haqqının artırılmasına əlaqədar olaraq. Eyni zamanda özəl sektorda çalışan 450 mindən çox soydaşımızın da əmək haqları artırılmışdır. Təqaüdlər artırıldı, müavinətlər artırıldı və Cənab Prezident həmin sərəncamı ilə hökumətə tapşırıq verdi ki, pensiyanın minimum məbləğinin artırılması barədə təşriflərində hazırlasınlar. Məhz bu qanun layihəsi Cənab Prezidentin o tapşırığı əsasında hazırlanıbdır. Qanun layihəsinə görə bu ilin fevralın 1-dən Azərbaycanda pensiyanın minimum məbləği 240 manatdan 280 manata qaldırılır. Başqa sözlə 17% artırılacaqdır. Pensiya artımı 100 mindən çox vətəndaşımızın sosial rifahının yaxşılaşmasına səbəb olacaqdır. Eyni zamanda onu da bildirim ki, o vətəndaşların ki, pensiya kapitalı 280 manat pensiya verilməsinə kifayət etmir. Həmin vəsait Dövlət Sosial Müdafiə Fondunun büdcəsi hesabına üstü örtüləcəkdir. Bütövlükdə götürüləndə əmək pensiyası haqqında qanunda edilən dəyişiklik Cənab Prezidentin sosial islahatlarının vahid tərkib hissəsidir və vətəndaşlarımızın sosial rifahının güclənməsinə xidmət edir.